Artıq 32 gündür ki Azərbaycanın Qarabağ iqtisadi rayonunda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası dünya mətbuatının da diqqət mərkəzindədir. Bu dəfə TRT World telekanalının Şuşaya ezam olunan müxbiri Kübra Akkoç Azərbaycanlı ekofəalların haqlı tələbləri ilə keçirilən etiraz aksiyası barədə geniş məlumat verib. Here in Azerbaijan and behind me you can see Russian peacekeeping. Bura Azərbaycandır və arxada bölgədə müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı qüvvələrini görürsünüz. Mən sizə etirazçıları göstərmək istəyirəm. Əksəriyyəti gənc ekoaktivistlərdən ibarət aksiya iştirakçıları əllərində təbiəti qoruyaq, çirklənməyə son, təbiət üçün birləşək kimi plakatlar tutublar. Onların etirazlarının səbəbi isə Ermənistan tərəfindən Azərbaycanın Qarabağ bölgəsində təbii sərvətlərin qanunsuz istismarı və bunun nəticəsində ekologiyaya ciddi ziyanın dəyməsidir. Təbii sərvətlərlə zəngin olan Qarabağ beynəlxalq səviyyədə Azərbaycanın tərkib hissəsi kimi tanınır. Ermənistanın bölgəni 30 illik işğalı dövründə və indi də bu təbii sərvətlər qanunsuz şəkildə istismar edilir. Həmçinin Ermənistan bu yol, yəni Laçın yolu vasitəsilə Azərbaycanın təbii sərvətlərinin qanunsuz daşınmasını həyata keçirir. Çünki bu yol Qarabağ bölgəsi ilə Ermənistanı birləşdirən yeganə yoldur. Because this road is the only road that connects the Karabakh region to Armenia.